Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə kəsmikdən həm diyetik, həm də adi yemək üçün uşaqlara çox sərfəli, xeyirli olan bir yemək hazırlayırıq. Bunun üçün bizə kəsmik, yağ, yumurta, biraz şəkər tozu və qaysı qurusu lazımdır. Qaysı olmasa da olar, bunu kişmişlə də əvəz eləmək olar, bunu xurma ilə də əvəz eləmək olar. İndi baxın, ürəyinizdən nə keçir. Əgər uşaqlarınız yemirsə, onu heç bir şeylə əvəz etməyin. Yəni, bir azıcıq şəkər qoyun və salam. Və vanil tozundan istifadə edəcəm. Gəlin başlayaq. Nəzərə alın ki, burada nə un, nə manka, heç bir şey yoxdur. Təkcə kəsmikdir, yumurtadır, yağdır, şəkərdir. Yumurtanın ağını sarısından ayırdıq və qayçıları doğradıq. Kişmiş ölçüsündə çox iri olmasın. Ələlik qoyaq bir qırağa. Kəsmi, yumurtanın sarısı və bunlar bir yerdə qarışacaq. Daha doğrusu yağ. Bunlar bir yerdə qarışdıracaq. Və yumurtanın ağını isə qaba alıram. Və bunu yaxşıca mikserdə çalacağım. Nə vaxta qədər çalacağım? Ağarana qədər. Biraz dura qoyuruq. Qalanını isə yumurtanın sarısına və kəsməyə əlavə edəcəm. İndi mikser sayəsində yumurtamızı ağına yaxşıca çırptıq. Baxın, belə gözəl bir görünüş əldə. İndi yumurtanın ağını qoyuruq qırağa. Sarısı ilə məşğul olacaq. Sarısı. Hər yumurtaya 10 qram olmaq şərti ilə yağ qoyacaq. Burada bizdə 3 yumurta var. 30 qram da yağımız var. Bir balaca bunu əridəcəyəm. Yumurtanın içində şəkər. Qalan şəkərimizi. Cəmi 80 qram şəkər işlətdik bura. Onu 60 da edə bilərsiniz. Bir balaca bunu çalırıq. Çox yox, bir azacıq elə bil ki, şəkər içində ərisin. Və üzərinə yağ əlavə edirik. Yağı da, yumurtanı da elə bil ki, bir-birinə yedirdirik. Tam hazır olandan sonra kəsmiyi, diyet kəsmiyi götürmüşəm. İçində dənələri yoxdur. Görürsünüz, çox gözəl əzilir. Bunu da bura qatırıq və yaxşıca qarışdırmaq lazım. Elə bu vaxtı vanilimizi də əlavə edirik. Bu ya şəkərli vanil ola bilər, ya belə vanil ola bilər, ya ürəyimiz istəyən hansı bir meyvənin ekstratı varsa ondan ola bilər. Baxın, siz nə xoşlayırsınızsə ondan da istifadə edin. İndi bunu yaxşıca qarışdırır. İndi bunu bir geniş qaba alaq. Elə siftədən də geniş qaba qoyub eləmək lazım idi. İndi yumurtanın ağını bura qarışdırırıq. Yumurtanın ağını tamamilə qarışdırdıqdan sonra içərisinə
Ürəyiniz istəyən əlavələri əlavə eləyə bilərsiniz. Mən ərik qurusu əlavə elədim. Əvvəlcədən istədirsiniz, yoğursunuz. Və qabaqcadan hazırladığımız qabın içərisinə bunu boşaldırıq. 160-170 dərəcəli sobada pişirəcəyik. Haradasa 25-30 dəqiqə. Amma baxın, üstü qızardısa hazırdır. Sobanı söndürürsünüz, lakin sobadan çıxarmırsınız. 5 dəqiqə sönmüş sobada qalmalıdır. Artıq zapikankamız pişdi, sobanın içində 5 dəqiqə qaldı. Mən onu çıxardım. Haradasa 1 saat soyudu. Daha çox soymalıdır və istəyirəm sizə, ay qız deyən mən bunu çəkib göstərəcəyəm. Görürsünüz, o qədər ləzzətlidir ki, heç canına yel dəyməyə qoymurlar. İndi mən sizə başqa bir hissə kəsəcəyəm və göstərəcəyəm ki, onun qalınlığı nə qədərdir, özü necədir. Gördüyünüz kimi bu cürədir və mən qopardıram. Sulu, ləzzətli. İçində 1 qram da gördünüz nə unu, nə manlısı, kraxmal, heç bir şey qoymadım. Pambıq kimi. Həqiqətən də çox ləzzətli və tərifə layiq bir şeydir. Deməyin ki, belə az çıxıb. Gördünüz, 3 yumurta var burada və 180 qram kəsmik. Başqa heç bir şey yoxdur. Siz də hazırlayın. Uşaqlarınız çox həvəslə bunu yiyəcək. Özünüz çox həvəslə bunu yiyəcəksiniz. Çünki çox ləzzətlidir. Faydalıdır. Və tərifə layiqdir. Nahaq yerə tərifləmirəm. Videoda xoşunuz gəldisə, like etməyi, rəylərinizi yazmağı və abunə olmağı unutmayın. Bu sizin üçün bir dəqiqəlik bir işdir. Mənim isə könlüm şad olar. Sağ olun, sağ ola qalın. Görüşənə qədər ruzu bərəkətiniz bol olsun.